Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəzərtildə yayımlanan Bax Havası proqramında gərgin anlar yaşanıb. Baku Veys xəbər verir ki, verilişə qatılan müğənni Rəvan Qarayevin qəfildən halı pisləşib. Sənətçi təzyiqinin qalxdığını bildirib və proqramı müvəqqəti olaraq tərk edib. Daha sonra halı pisləşən Qarayev üçün təcili tibbi yardım gəlib. Tibb bacısının ilkin yardımından sonra Rəvanın vəziyyəti yaxşılaşıb və o proqramdakı iştirakını davam etdirib Allah şəfa versin, amin, amin.